Açıq şəhər, Sabancə rayonu, Kürdəxanğa qəsəbəsində ümumi sahəsi 128 kvadrat metr olan bir mərtəbəli ev yanıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi bəyannamə çıxıb. Yanğın söndürmələri xəbərlə çatdığı kimi 7 nəfər, onlardan 4 uşaqdır. Xəstəxanaya aparılıb. Uşaqlardan ikisi xəstəxanada vəfat edib. Evin qalan hissəsi yanğından mühafizə olunub. Aloq yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. APA-nın elə gətirdiyi məlumata görə, yanğın zamanı 2021-ci il təvəllüdü Əkiz bacılar Fatimə və Zəhra Abbasovlar yanğın xəsarətindən öləblər. Yanğın zamanı 2019-cu il təvəllüdü Zəhra Abbasova, 2020-ci il təvəllüdü Atilla Abbasov, 1998-ci il təvəllüdü Hamiya Abbasova, Ruslan Abbasov və Abbas, Abbas Abbasov xəsarət alıblar. Xəbər verdiyimiz kimi, tanınmış ginekoloq həkim Xalidə Kəngərlinin intihar etdiyi iddia olunur. Məlumata görə, ginekoloq özünü Yasamal rayonunda yaşadığı binanın 11-ci mərtəbəsindən atıb. İntiharın səbəbləri ilə bağlı CP infoya Xalidə Kəngərlinin qardaşı Elçin Vəliyev danışıb. 2 variant var. Ya intihara məcbur edilib, ya da öldürülüb. Evdə uşaqları, yoldaşı və özü olub. Ailə münacaşələri olub, yaxın zamanlarda boşanmaq üçün vəkil də tutulmuşdu. Hazırda istintab gedir. Bacım Xəlidənin əri ona öz şəklini atıb ki, gəlsənı gözləyirəm. Həmin adam daim içirdi. Mərhumun qardaşı hələlik bacısının həyat yoldaşı və ailəsinin ortalıqda görünmədiyini və heç olmamaqlarını məsləhət görüb. Əcin Vəliyev padişədən sonra qardaşı ilə birgə kürəkəni döyməkləri barədə yayılan xəbərləri təkzib edib. Hamısı yalandır. Qardaşım o vaxt affekt vəziyyətdə olub. Bu söz söhbətlər şərtidir. İstintaq ekspertizanın rəyi olmadan bəzi saytlar paylaşdı ki, Xalidə intihar edib. Müsahibimiz bildirib ki, ekspertizadan alınan ilkin məlumata görə bacısı əvvəldən incidilib, intihara sövq edilib. Xalidənin bədənində xəsarət izləri var idi. Əlimdə video faqtlar da var, hamısı istintaqa təqdim ediləcək.